Dağlı Qarabağın Erməni icmasının danışıqlarda iştirakına nail olmaqla Nikol Paşinyan kompromis çərçivəsində güzəştlər barədə məsuliyyəti Qarabağla bölməyə çalışır. Bu barədə Strateji Tədqiqatlar İnstitutunun direktoru Sergey Markov deyib. Görünür Paşinyan necə güzəşt edəcəyini anlamır. O bir tərəfdən kompromis və güzəştlərə hazırdır, ancaq bütün məsuliyyəti üzərinə götürməyə qorxur. Hətta Qarabağ klanının nümayəndələri Serj Sarkisyan və Robert Köçəryan belə güzəştlər üçün siyasi məsuliyyəti öz üzərlərinə götürməkdən qorxurlar. Qarabağlılar üçün yad olan və aylardır torpaqları qaytarmağa hazırlaşmaqda ittiham olunan Nikol Paşinyan həm də Qarabağ klanının siyasi rəqibidir, deyə ekspert qeyd edib. Markovun fikrincə, Paşinyanın bəyanatlarında müəyyən mənada müsbət siqnallar görmək olar. Stat, bu münaqişə tərəfləri arasında müzakirələr getdiyi anlamına gəlir. Mənim də dediyim kimi, Paşinyan vaxt qazanmağa çalışır. Çətinləşmiş şəraitdə daha qazançlı mövqe qazanmağa cəhd edir. Ermənistan Dağlıq Qarabağın erməni icmasını danışıqlara cəlb etmək, Azərbaycanlı icmasını isə bloklamaq istəyir. Bu isə qəbul edilməzdir. Paşinyan Dağlıq Qarabağın Azərbaycanlı icmasının danışıqlarda niyə iştirak etməməsinə qəribə izahlar gətirmək istəyir. Bu cür yanaşmanı nə Azərbaycan, nə də beynəlxalq ictimaiyyət onsuz da qəbul etməyəcək. Ekspert Paşinyanın danışıqlarda Ermənistan plus Dağlıq Qarabağın Erməni icması Azərbaycana qarşı formatından istifadə etmək istədiyini deyib. Stat, bu heç bir məntiqə əsaslanmır. Dağlıq Qarabağın azərbaycanlıları işğal edilmiş bu ərazidən hərb yolu ilə qovulub. Buna görə də, əgər erməni icması cəlb olunacaqsa, təbii ki, azərbaycanlı icması da danışıqlara qoşulmalıdır. Bakının razılığı olmadan mövcud Ermənistan plus Azərbaycan formatından başqa heç bir formatdan söhbət belə gedə bilməz. Ermənistanda siyasi turbulentlik və seçki dövrü başa çatdı. Bunlarla İrəvan danışıqlar prosesini dondurmağına haqq qazandıra bilirdi. Artıq bu cür şərait yoxdur. Əgər vəziyyət dəyişməsə, hərbi əməliyyatların bərpa olunması ehtimalı güclüdür.